Mercedes direkt saat magazini, şirniyyat bazarı, sıra 3-cü girişim 3 saylı mağazdayıq. Ha, burada 2 dənə WhatsApp nömrəsi var. Tenlo Galeri Electronics. Tenlo Galeri Electronics mağazanın adı. Burada cürbəcür məhsullar var. Yəni cürbəcür məhsullar. Bak gördüm. Bak cürbəcür məhsullar. İndi qardaş qiymətlərini deyəcək. İndi deyəmədiyində WhatsApp bu nömrənin WhatsApp-ına ata bilərsiniz. Görüşdürüb ata bilərsiniz ki, yəni qiymətini əldə edə bilərsiniz. Əziz izləyicilər, burada cürbəcür bir-birindən gözəl formada, yəni elektronika məhsulları var. Yəni qardaşlar indi vaxtı yox deyə mən yəni özüm yəni video çəkirəm. İndi kim istəsə skrinşot təlib yəni ata bilər. Yəni, qiymətini əldə eləməkdən ötürü. Burada olan məhsulları mən çəkirəm. Yəni kimin yəni nə sualı olsa, yəni burada WhatsApp nömrəsi var. O WhatsApp nömrəsinə əlaqə saxlayıb yəni qiymətini əldə eləyə bilər. Yəni skrinşot təlib. Elektronik məhsullar. Sırf elektronik məhsullar. Yerim olacaq. Çox yer az qalır. Cürbəcür formada burada elektronik məhsullar var. Cürbəcür. Nə var? Bir-birinə gözəl formada burada mikserlər var. Çox gözəl formada. Bax, indi qardaşların vaxtı yox deyə mən də belə çəkirəm. İndi kimin hansı məhsuldan xoş gəlsə, yəni bu nömrənin WhatsApp-ına skrinşot eləyib ata bilər. Bax, bu nömrənin WhatsApp-ına. Texno Galeri mağazasındayıq. Sedret Saat Məkəzi, Şinliyat Bazarı, sıra 3-cü girişi, 3 saylı mağazı, Texno Galeri. Açılı var da. Çox gözəl məhsullar var burada. Açılı var da. Burada bir-birindən gözəl formada ütülər var. Yəni çox gözəl görünüşdə ütülər var burada. Yəni bax heç məlumat əldə edə bilmirəm də. Yəni qardaşların vaxtı yoxdur. Ora aynən belə. Loji budur, 2022-də. Avuşu qaldı 2021-də. Model 1 il yeniləndikcə prosesor bizdədir. Burada da gözəl tost soranlar var bunlar. Bir-birində gözəl formada tost soranlar. Yani burada bu da şirə çəkənlər var, gözəl formada da şirə çəkənlər. Burada Alman istehsalı, Alman bayrağı da şirə çəkən, garantilər var. Gəlin. Gəlin. Burada gözəl baş şirə çəkən var. Burada ət çəkən maşınkalar var, burada süper formada. Ət çəkən maşınkalar var, bir-birindən gözəl formada. Yani çok güzel formada maşınkalar var. Yani hatta bu boştu. Boştu bu. Bu boştu. Alman istehsalı boş. Bu Altra'dır. Burada qeyd olunmuyor. Qiymətlər qeyd olunmuyor. Cürbəcür markada gözəl formada burada aksesuar var. Mağazda olan məhsullar haqqında qiymətini əldə eləməkdən ötürü bu nömrəyə əlaqə saxlaya bilərsiniz. 2 dənə nömrə var. 3 dənə nömrə var. Burada Tenno Galeri mağazasında 3 dənə nömrə var.
Bir-birindən gözəl formada dəst hissələr var burada, amma çox, yəni mağazalar çox sıx yerləşdirilir, amma çox gözəldir, yəni həqiqətən. Bax, yəni. Sədrə İqtisad Məqəzi, Şirniyyat Bazarı, sıra üçün girişi 3 saylı mağazdayıq. Burada 2 dən WhatsApp nömrəsi var. Texno Galeri Elektronikis mağazanın adı.